Qobustan rayonunun Çalov kəndinə. Çalov kəndi təxminən yaşı eramızdan əvvəl 2-ci əsrə gedib dayanır. Gözəl havası, mehriban insanları var. Burada həm yaşayırlar, həm də onunla yanaşı Bakıya yaxın olduğuna görə istirahəti də hətta bura gəlirlər. Bu gözəl yurduma cənnətdir deyir hamı. Bizə hər sərbət izinətdir deyir hamı. İstəyirsənsə əgər ömrü firavan sürəsən, gələsən sən bu gözəlikləri gözlən görəsən. Kənd havası bulalım, dağ dərəsi bəhbə, bu dağları yamadı sıq meşəsi bəhbə. Kənd havası bulalım, dağ dərəsi bəhbə, bu dağları yamadı sıq meşəsi bəhbə. Bir dəfə kim gəlsə qonaq, bir də gələr görsün, hər adamı valehidir mənzərəsi bəhbə. Bu gözəl yerlərə bildin gələsən yayda, çıxasan dağlarına din gələsən yayda. Zövq alıb duysan əgər dağda tütək səslərini, artırar sanki həyata yaşamaq hisslərini. Kənd havası bulağı, dağ dərəsi bəhbə, bu dağların yamacısı meşəsi bəhbə. Kənd havası bulağı, dağ dərəsi bəhbə, bu dağların yamacısı meşəsi bəhbə. Bir dəfə kim gəlsə qonaq, bir də gələr görsün, hər adamı alehdə mənzərəsi bəhbə.